Zaqatalada şəhərin mərkəzində elə bir ev var ki, onu alan adam sadəcə ev almır. Hər ay 400 manat sabit gəlir əldə etmiş olur. Əgər siz həm yaşamaq, həmçinin də qazanc gətirən əmlak axtarırsınızsa, bu videonu sonuna qədər izləyin. Ev Asma körpünün yaxınlığında universitetə yaxın ərazi yerləşir və hal-hazırda da kirayədədir. Yəni siz bu evi aldığınız anda ilk gündən qazancınız hazır olur. Ev 2 sot torpaq sahəsinin içərisindədir və həyətində naves də mövcuddur. İçəridə isə bir yataq otağı, bir qonaq otağı, bir mətbəx, hamam və ayaqyolu yerləşir. Ev qaz, su və internet xəttləri ilə təmin olunub və yaşayış üçün hazır vəziyyətdədir. Bu evin ən böyük üstünlüklərindən biri isə yerləşməsidir. Şəhərin mərkəzi və universitetə yaxınlıq. Bu isə o deməkdir ki, bu ev hər zaman kirayə üçün tələbat görəcək. Yəni bu sadəcə ev deyil, həmçinin də özünü doğruldan bir investisiyadır. Qiymət isə sadəcə 63 min manata təklif olunur. Real alıcı ilə müəyyən qədər endirim də mümkündür. Maraqlanan şəxslər buyurub yerində baxış həyata keçirə bilərlər. Əlavə olaraq siz də əmlakınızı peşəkar təqdimatla daha tez satmaq istəyirsinizsə, bizim xidmətlərimizdən yararlana bilərsiniz.